Salam əziz abituriyentlər və valideynlər. Heydər Əliyev adına Ali Hərbi İnstitutda qəbul şərtlərinə əlaqəli bir video paylaşmışdım. Bu videomun şərh bölməsinə bir abituriyent yazıb ki, müəllim, paylaşdığınız bu qəbul prosesi bütün ali hərbi məktəblər üçün keçərlidir. Yəqin ki, bu abituriyent iki ali hərbi məktəbi nəzərdə tutur. Biri Heydər Əliyev adına Ali Hərbi İnstitut, digəri də Daxili İşlər Nazirliyinin Daxili Qoşunlarının Ali Hərbi İnstitutu. Əziz abituriyentlər, bu iki ali hərbi məktəbə qəbul şərtləri aşağı-yuxarı eynidir. Siz əgər bu iki ali hərbi məktəbin birində oxumaq istəyirsinizsə, minimum yaşınız 17 yaş, maksimum yaşınız 20 yaşdan aşağı olmalıdır və tam orta təhsilli olmalısınız. Bu şərtləri ödədikdən sonra həmin ali məktəblər tərəfindən yoxlamaya cəlb olunursunuz. Yoxlamadan keçdikdən sonra sizin adınız Dövlət İmtahan Mərkəzinə göndərilir və Dövlət İmtahan Mərkəzi tərəfindən imtahan olunursunuz. İmtahandan uğurla keçdikdən sonra bu iki ali məktəbin birinə qəbul olursunuz. Amma burada fərq var. Əgər siz Heydər Əliyev adına Ali Hərbi İnstitutda oxumaq istəyirsinizsə, birinci qrup fənlərinə imtahan verəcəksiniz. Yox, əgər siz Daxili İşlər Nazirliyinin Daxili Qoşunlarının Ali Hərbi İnstitutunda oxumaq istəyirsinizsə, onda üçüncü qrup fənlərindən imtahan verəcəksiniz.